Azerbaycan'da işte havanın koronavirüsü mahvetmesi fikri sadece illüzyadır. Bu sözleri publikaza açıklamasında Profesör Adil Geybulla deyip, Profesör ölkəmizdə isti havaların koronavirusu məhv etməsi barədə şayələrə aydınlıq gətirib. Güneşten gələn ultrabənövşəyi şüalar koronavirusa təsir göstərir. Yəni bu virusun məhv edilməsi üçün öldürücü istilər lazımdır. Ultrabənövşəyi şüaların öldürücü təsirinin olması faktoru var. Ancaq 50 dərəcədən yuxarı bir istilik olmalıdır ki, pandemiya deaktiv olsun. Azərbaycanda isə belə bir istilik dərəcəsi yoxdur. Karantin tədbirləri düzgün həyata keçirilərsə, 10-12 həftə müddətində COVID-19 virusunun yoxa çıxması prosesini müşahidə edə bilərik. Həmin vaxtda yaya təsadüf etdiyindən biz yayda infeksiyanın tədricən təsirinin azalacağını proqnozlaşdırırıq. Yəni, zaman amili yay fəsli ilə üst-üstə düşür. Əks halda isti hava ilə o qədər də əlaqəsi yoxdur. Azərbaycanda yay fəslində ultrabənövşəyi şüalar müəyyən qədər təsir göstərə bilər, amma bu həlledici isti deyil. Yəni buna yetərli dərəcədə istilik bizdə yoxdur. Adil Qeybulla vurğulayıb ki, karantin tədbirlərinə vətəndaşlarımız düzgün əməl etməsə və proses öz nəticəsini verməsə bizi çətin günlər gözləyir. Karantin tədbirləri effektli olmadığı təqdirdə ikinci dalğa reallaşa bilər. Çini buna nümunə göstərə bilərik. Hazırda Çində yenidən müəyyən yayılmalar var. Ona görə də vətəndaşlarımız izolyasiya tədbirlərinə ciddi əməl etməlidir.